ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. Bizim özümüzün nasihate ihtiyacımız var. Yani ayakların sürüştüğü bir məqamdır. Övlad itkisi yüngül bir şey değil. Ona göre Allah Teala öz peygamberlerini bu əzəmətli imtihanla imtihana çekib. Muhammed Peygamber sallallahu aleyhi ve sellem kızı Fatime'den başka öz sağlığında bütün övladlarını itirib. Həmçinin Allah'ın dostu, xəlili və tohid əhlinin imamı İbrahim aleyhisselam Allah-u Teala bir ömür boyunca onu övlad həsrətinə məruz qoyub. Onunla imtihan edib. Və sonra övlad bəxş edəndən sonra övladını qurban etməsi ilə imtihan edib. Yəni Allah-u Teala'nın İbrahim aleyhisselam üçün, öz dostu üçün seçdiyi imtihanına baxın. O qədər imtihan növləri var və Allah'ın hikmətindəndir. Ona görə Allah subhanahu teala buyurur ki, وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ Allah subhanahu ve teala sizi azlıqla, sıxıntıyla, mal ve övlad itkisiyle imtihana çekir. وَبَشِّرِ السَّابِرِينَ Səbredənlərə müjdə ver. Kimler? اَلَّذ۪ينَ اِذَا أَصَابَتْهُمْ مُصِيبَةٌ O kəslər ki, onlara bir müsibət üz verəndə deyərlər ki, inna lillahi və inna ileyhi raciun. Biz Allahdan gəlmişik və biz Allaha dönəcəyik. Yəni, insan başa düşməlidir ki, onun varlığı, özü, onun övladları, mülkü, hər şey Allahın mülküdür. Ona görə Allah qullarından heç kəsə zülm etmir. Hətta Allahın qullarına zülm etməsi təsəvvür oluna bilməz. Çünki zülmün tərifi nədir? Zülm odur ki, insan və ya kimsə özünə aid olmayan bir şeyi qeyrisindən qəsb edə. Məgər bu aləmdə Allaha aid olmayan bir şey var ki, Allah onu alsın kiminsə əlindən və bu zülm adlansın. Ona görə zülm Allaha nisbət edilmir. Çünki hər şey Allahın mülküdür. Və biz Allahdan gəlmişik və Allaha da dönəcəyik. Peyğəmbər sallallahu aleyhi ve sellem Səhih hədisində buyurur ki, qulun başına gələn elə bir müsibət, elə bir sıxıntı, elə bir kədər yoxdur ki, hətta onun bədəninə batan tikan belə onun üçün kəfarə olmasın. Və başqa hədisdə Allah Rasulü buyurur ki, əgər Allah qulunun ciyər parasını onun əlindən alsa və burada ciyər para deyəndə nəzərdə tutulur birincisi onun övladı və sevdikləri. Sümməhtəsəbə əgər sonra buna səbr etsə və bunun əcrini Allahdan umsa, onun mükafatı yalnız cənnətdir. Allah subhanahu ve teala hikmət sahibidir. Və biz qardaşımız üçün dua edirik. Və dua edirik ki, Allah subhanahu ve teala balamızı İbrahim aleyhisselamın himayəsi altında olanlardan etsin. Necə ki, bu dua sünnədə varid olub, uşaqlar üçün cənazədə edilən dualardan. Çünki uşaq ikən ölənlər İbrahim aleyhisselam ilə cənnətdə bir yerdə olacaqlar. Və həmsinin dua edirik Peyğəmbər sallallahu aleyhi ve selləmin duasıyla. O dua ki, övladları ölən valideynlər üçün bu duanı edərdi. Allahumma a'zim bihi ucurahuma. Allahım, o övladla onların, onun valideynlərinin əcrini artır. Onun itkisini onlar üçün müsibət etmə. Dua edirik ki, Allah subhanahu ve teala bu itkini onlar üçün Allaha yaxınlaşdıran, cənnətə vəsilə olan əməllərdən etsin. Sahabə qadınlardan Ümmü Süleym
bir gün övladını itirir və əri Əbu Talha evinə gələndə ona xəbər vermir və qabaqcadan da hər kəsə tapşırır ki, heç kəs heç nə deməyir. Və elə olur ki, Əbu Talha gələndə Ümmü Süleym onun üçün yemək hazırlayır, övlad ölüb və o biri otaqdadır, hücrədədir, atanın xəbəri yoxdur. Və yoldaşı ilə yaxınlıq edir. Səhərsü gün Əbu Talha həqiqəti bilir və çox qəzəblənir, dəhşədə gəlir. Ki, mənim balam vəfat edib, digər otaqda, mən bu biri otaqda rahat yemək yiyirəm, rahat yatıram. Və gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmə şikayət edir. Və təbii ki, Əbu Talha bunu necə bilir? Səhər açılanda qadın ona deyir ki, deyir, ey Əbu Talha, əgər kimsə, yəni biz kiminsə evindən nəsə icarəyə götürsək və bir neçə müddətdən sonra o gəlib onu bizdən istəsə, bizim onu ona qaytarmamağa haqqımız var, Əbu Talha deyir, yox. Və qadın çox ağıllı qadın olur. Baxma ki, biz qadınları daha çox səbirsiz kimi tanıyırıq və bu qadın öz ərinə dərs verir. Və sonra həmin kişi, sahabə Əbu Talha, gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmə şikayət edəndə, olan bitənləri ərz edəndə Allah Rasulu yalnız onlar üçün dua edir və onların gecələri üçün dua edir. Və sonra Allah subhanahu və teala onlara Qur'an hafizləri, Qur'an alimləri olan 9 övlad verir. Biz xeyrin harda olduğunu bilmirik. وَعَسَا أَنْ تَكْرَهُ شَيْئًا وَهُوَ خَيْرٌ لَكُمْ Sizin bəyənmədiyiniz bəzi şeylərdə sizin üçün xeyr var. وَبَشِّرِ الصَّابِرِينَ Səbr edənləri müjdələ. Allah subhanahu ve teala buyurur ki, اِنَّمَا يُوَفَّ الصَّابِرُونَ اَجْرَهُمْ بِغَيْرِ حِسَابٍ Yalnız və yalnız səbr edənlər öz mükafatlarına hesabsız nail olacaqlar. Ona görə alimlər deyirlər ki, qardaş, bu ayəyə əsasən, hər bir əməlin Allah qatında mükafatı var, həddi var səbirdən başqa. Çünki səbrin həddi yoxdur. Və müsibət elə bir şeydir ki, acılar elə bir şeydir ki, insan dünyaya gələndən hər şey kiçik olur və böyüyə-böyüyə gedir. Yalnız müsibətlərdir ki, Allahın rəhmətindəndir ki, gələndə böyük gəlir, sonra kiçilə-kiçilə gedir. Ona görə bizə düşən səbr etməkdir. Və səbir də müsibətin əvvəlində olur. O ki, müsibət gələndə insana böyük gəlir, vahimə gəlir, dəhşətli gəlir, səbir o müsibət gələn o anda olmalıdır. Ondan sonra onsuz da səbir gələcək. İstər istəməz, bu Allahın rəhmətindəndir. Allahın bizə olan rəhmətindəndir, şəfqətindəndir ki, insan unutqan yaradılıb. Müəyyən vaxt keçdikcə, zaman ötdükcə, o səbir öz yerinə qayıdır və yenə də qardaşımız üçün Allahdan səbir diləyirəm. Allah subhanahu və teala balamızı, onun valideynlərini, əhlini öz rəhmətinin ağışına alsın.